Kanada'da dağıdıcı daşqınlarla mübarizə davam edir. Selin ən çox fəsadlar törətdiyi Britaniya Kolumbiyası əyalətində artıq fövqəladə vəziyyət elan olunub. Təbii fəlakətin fəsadlarının aradan qaldırılmasına hərbçilər də cəlb edilib. Onlar əsasən köməksiz vəziyyətdə qalan insanların təxliyəsini həyata keçirəcəklər. Hökumət rəsmiləri şiddətli qasırğa və daşqın nəticəsində ölənlərin sayının artacağını istisna eləmir. Selin minlərlə malqaranı da tələf edib. Sumas qəsəbəsində evlərin 70% dağılıb. Yüzlərlə sakin yaşayış yerini tərk etmək məcburiyyətində qalıb. Torpaq sürüşmələri səbəbindən Vankuver şəhərinə gedən avtomobil yolu yararsız hala düşüb. Dəmir yolunda da hərəkət demək olar ki, dayanıb. Abbotsford şəhərində isə fövqəladə hallar briqadası qayıqlar və helikopterlərdən istifadə edərək 184 nəfəri xilas edə bilib. Nasos stansiyalarının sıradan çıxmasının daha böyük fəlakətə səbəb ola biləcəyi barədə sakinlərə xəbərdarlıq edilib. Buna görə də insanlara təxliyə işlərini sürətləndirmək tövsiyə olunub. Su təmizləyici qurğuların çirkab suları ilə dolması bəzi regionlarda içməli su probleminə də gətirib çıxarıb. Sakinlər daşqın xəbərdarlığının gec verildiyini deyərək yerli icra orqanlarına etirazlarını bildiriblər. Ölkədə fəlakətin vurduğu ziyan hesablanır. İlkin Cəlizadə, Əfsanə Mehdiyeva, Xəbərlər.